Prezident İlham Əliyev Bakı KOBEvinin açılışında iştirak edib. Sadəcə 3-cü olan Bakı KOBEvinin ümumi sahəsi 11262 kvadratmetrdir. 3 mərtəbəli binanın ilk 2 mərtəbəsi sahibkarlara xidmət göstərilməsi, 3-cü mərtəbə isə işçi heyət üçün nəzərdə tutulub. Bakı KOBEvi gün ərzində 5000 sahibkara xidmət göstərmək potensialına malikdir. Binada yaradılmış görüş, təlim, startap, media və ofis otaqları və konfrans zalı da sahibkarların xidmətində olacaq. Bakı KOBEvində sahibkarlara 29 dövlət qurum tərəfindən 150-dən çox, 20 ədəd qurum tərəfindən isə 100-dən çox adda xidmətlər göstəriləcək. Sahibkarlar fəaliyyət üçün zəruri olan biznesin qeydiyyatı, lisenziyə və icazələrin alınması Biznes planının hazırlanması, güzəşli maliyyə vəsaitlərinə çıxış, vergi, gömrük, kommunal xidmətlərə qoşulma, bank, sığorta və digər məsələlərlə bağlı Bakikobevinə müraciət edə bilərlər. Bununla yanaşı, Bakikobevində yaradılmış beynəlxalq ticarət, inkişaf və logistika zonasında gömrük və idxal-ixrac əməliyyatları ilə bağlı geniş spektrli xidmətlər də təqdim ediləcək.